Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi Respublikada muzeylərin inkişafına ağır zərbə vurub. Erməni silahlı birləşmələrinin işğala məruz qoyduqları ərazilərdə muzeylər dağıdılıb, mühafizə olunan qiymətli eksponatlar qarət edilib. Rəsmi məlumata görə işğal altında olan torpaqlarda 22 muzey dağıdılıb. Bəzi mənbələr məhv olunan eksponatların 40-60 min, bəziləri isə 80-100 min aralığında olduğunu vurğulayırlar. Bu muzeylər orada bərpa olunacaq. Burada fəaliyyət göstərən muzeylərdə qorunub saxlanılan eksponatlar 90-cı illərdə Ermənistan tərəfindən dağıdılmışdır. Bu Ermənistan tərəfindən Azərbaycan nümunələrinin qarət olunması və eyni zamanda satışa çıxarılması bu ilk növbədə böyük bir cinayətdir. Biz bununla bağlı bütün təşkilatlara müraciət etmişik. Təkcə Şuşada 8 muzey fəaliyyət göstərirdi. Onların arasında Azərbaycan musiqisinə töhfə vermiş şəxsiyyətlərin ev muzeyi də vardı. Vokal sənətinin əsasını qoyan Bülbülün Memorial Muzeyinin bu yaxınlarda Şuşada ermənilər tərəfindən ambar kimi istifadə edilməsi diqqətdən yayınmadı. Ermənilərin Azərbaycanın məxsus eksponatları başqa-başqa ölkələrə satdığı da məlum olub. Bunların arasında daha çox xalçalar çoxluq təşkil edir. Qarabağ əsasən xalçası Ermənistan tərəfindən satışa çıxarılır daima. Onlar tərəfindən bəzi şirkətlər də bizdə məlumat var ki, təsis olunub və onlar belə bir qanunsuz olaraq o xalçaları satışa çıxarırlar. Amma artıq yəni bütün vəziyyət dəyişibdir. Biz onları hamısını geri qaytaracağıq və bizim muzeylərdə Qarabağda nümayiş edəcəyik. Biz 3 xalça almışıq və ölkəyə, vətənə geri qaytarırıq. Bunlardan ikisi Qarabağ xalçasıdır. Əsasən bu istiqamət daha çox görsənir Fransa istiqamətində, ABŞ, London. Xatırladaq ki, artıq işğaldan azad olunan ərazilərə muzeylərin köçürülməsinə hazırlıq işlərinə də start verilib.